Salam, hər vaxtınız xeyir, gözəl Pas TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Yenə deyəcəklər, Maksud Mahmudov şov biznesdə sükutu pozdu. Bu dəfə belə 50-50-yə, dosta zəng, o tema ilə danışacağım. Deməli, əzləyicilər, görmüşük ki, quşbaz quş saxlayar. Göyərçin, zad, ora, bura, Bakı kətləri hamı bilir. İtbaz it döyüşdürər. Novxanda zadda qabaq it yeri vardı kətlərdə zadda. Ticarətçi obyekt saxlayar. Qayışnikdə trostad yanan maşın saxlayar. Hə, əzləyicilər, mən niyə dedim qayışnik maşın saxlayar? Birazdan mətləbə keçəcəyim. Respublika qayısının yesi özəlləşdirən Ramiz Zeynalov. Səhv edirəmsə, 22 ildir Respublika qayısının yesisən, özəlləşdirmisən. Bir ara adama söhbət çıxdı ki, gedirsən, amma getmədin. Bir gün fərmanı verdilər, 12 saatdan sonra təzdən mayanı bıraxdın. Oturdun öz yerine. Səhvləmirəmsə tozdan olmalısan. Sənin bir dənə qardaşın da orada icra başçısın. Nədir? Yalan deyirəm. Amma dəqiq deyirəm. Mən çox yalan demirəm. Qaşay Qaşdinson da var. Deyərdim ki, Azərbaycanda hələ Qaşdinson yoxdur. Zəhmətinlə, maaşınla tikdirdiyin Qaşdinson da ruskalarda qısıldan. Sağlıva qismət. Eyb yox. Qoy hələliyi qalsın. Mən niyə görə dedim ki, quşbaz quş saxlayar, itbaz it saxlayar, qayışnikdə maşın saxlayar. Amma indi nabara çıxıb, qayışnikdə şov biznesi saxlayır. Necə ki, bu yaxınlarda mənim bir çıxışım oldu. Xəzər telekanalizasiyasının rəhbəri Paparoza Murad Dadaşov necə köhnə Bakı şəhər qayısı Nüşravana qızlar çağırdı deyə aktiv yolları, şov biznesləri, modelləri. Mənimki bugünkü temam, yəqin ki, bir çox sürücülər o trası işləyiblər. İsmayıllı Qarhaməryəm Yevlaxdı. Bir komandir trası var idi, Süleyman Süleymanlı. 2016-da səhv eləmirəmsə, Patpalkovnik nədə sərəncama getdi, komandir trası idi, neçə el olmuşdu. Gedən günün işdən sərəncamla çıxdı, Ramiz Zeynalı oğlunu kapitan rütbəsində gətirdi, qoydu İsmayıllı Qara Məryəm Yevlax trasına, atasının yerinə komandir. Hə, burada dəli kürdə bir orada var, molla döyür, deyirdi əzəbər, ə, beyzəbər, bə, deyir qanmaz oğlu qanmaz, yadından nə tez çıxdı. Belə yerdə deyir, molla oğlu molla olmalı, uçitlı oğlu uçitlı olmalıdır, doktor oğlu doktor olmalıdır. Bizdə də qayışnik oğlu qayışnik olar, prokuror oğlu prokuror olar. Həmin o dəli kürdəki termin qalıb. Əzləyirsən, çox danışdım. Həmin bu Süleyman Süleymanlı köhnə trasının komandirin oğlu. Bugünkü gün bir daha deyirəm, Ramiz Zeynalov, aç kar qulaqları veşid. Həmin trasının komandiri Şahmar Süleymanov, Süleyman Süleymanın oğlu, 4-cü tağımın komandiri. Kimi saxlayır? Mən deyirəm, biri göyərçin saxlayar. Biri mən nə bilim, it pişik saxlayar. Görmüşük qayı maşın saxlayar. Hə, gözəl xanımdır, damla. Bəh, bəh, bəh. Hə, əzləzlər, deyəcəklər, Maksud bunu haradan tapıb çıxartdı? Maksud yalandan çıxarmaz. Şahmar Süleymanov damlanın kliplərinə 3000, 5000, 8000 maya qoyunca şərəfsiz, beqeyrət. Bu boyda qazilər, şəhidlər var. Hansına yardım eləmsən? Hə? Atom yiyib dağıtdı İsmaildan Yevlağa kimi trası. O postlardan keçən olmayıb. Keçən sürücülər qoydusun ki, həmin o trası işləyən sürücülər, Maksud Mahmudov yalan deyir. İşdən çıxmağa bir gün qalmış, səni qoydular həmin trasa naçalniyə. Bu nətər olur? Vilayət Eyvazır. Bunu da görmürsən, bunu da bilmirsən, bunu da eşitmirsən. Yoxsa Ramiz Zeynalı pul gözü tutubmuş, sən bilmirsən qaydını var. Səni kimi qayını dağdan, anadan olmayıb. Səni kimi sürücülərə qanutduran hələ Respublika 22 il, oy bilin,
Bir igidin ömrü diye, 22 il. Hə? Bu Ramizlər, bu Respublikanı, bu şərəfsizlər niyə dağıdı zeylər? Ramiz Mehdiyev, Qayı Ramiz Zeynalov, Ali Məhkəmənin sədri Ramiz Rızayev, RRR. Adı siz necə şərəfsiz adamlarsa, rədd olun, gedin bir cavanlar gəlsin oraya otursun da. Hə, Şahmar Süleymanov, bir daha deyirəm. Gözəl xanımdır, gözəl xanımdır, Damla. Sonuncu klipinə də, səhv eləmirəmsə, 4000 pul qoymuşam. Damla xan, dırnaq arası, sənə xanım yaraşmır. Birdən deyərsən, yalandır. Bir ara porno filmin getdi, düdüm mən də öyrəm. Özün bilərsən, mən sənə haqqıda dayı danışan da öyrəm. Birin haqqıyla bir dənə jivoy porno videosu qoydum, kanalımı vurdular. Onu görə demirəm. Sən heç olmasa, Damla, ada bax, Damla, mən o gözəl xanımsan. İndiyənə kimi sağdığın o qazdan, qaz yox, həmin o şərəfsizdən, səhv eləməmsə mayor olmalıdır, Şahmar Süleymanovdan, qazdığın, qazdadığın pullardan kimlərə kömək eləmsən? Həmin onun elə atası da özü kimi şərəfsiz olub, bütün sürücülərə qan tutdurub. Respublikada sürücü qalmayıb ki, o trasta gedəndə saxlayıb onun dərisini soymasın. İndi də oğlu şərəfsiz atasının yolunu gedir. Şahmar Süleymanov qayıdan trasta dayanıb sürücüləri sağdığı pulları Damla, dırnaq arası xanım hamısı səndədir. Bu faktı, bu da o necə bir İranlı ilə, İranlı yox, Naxçıvanlı ilə porno şəklin, porno videonu çıxmışdı 8 dəqiqəlik. Məndə var, amma mən onu qoyan da öyləm, mənlik də öyl. Necə dedim, bu mənə aidiyyatı yoxdur, bu yalandır ya. Şahmar Süleymanov yalan ola bilməz. Maqsud Mahmudov yalan danışmır. İndi aç qulaqlı, şərəfsiz köppəy oğlu Şahmar Süleymanov. Sürücülərdən sağdığın pulları belə fahişələrə xərcləməkdənsə, bir 3-4 dənə şəhid ailəsindən, 3-4 dənə qaziyə xərcləsən, daha yaxşı olar. Sən indi sağırsan, köppəy oğlu atın gör, bir 8 il, 9 il də o trasın komandiri olub. Görün də onlar nələ sağıblar. Deyir, anası çıxan ağacı, balası 2 dəqiqə dın-dın-dın çıxar. Sənin atonda qanıtdurduğu o ağacı sən indi çıxırsan. Şərəfsiz. Elə bilmə, nəsə heç yana gəlib çatmır. Deyir, o bir quş var, başını salır, Damla sənə aiddir. Başını salır kolun dalına, dalı qayılır bayırda. Elə bilir ki, heç yanı görükmür. Unutmayın. Hamızdan, hamı hər şeyi gözəl bilir. Siz bir-iki yaxşısından uzaq, şov biznesin fahişələri özünüzü fikirləşmişsiniz. Ancaq öz mənafizi, öz civizi güdmüşsünüz. Belə obraş Şahmar Süleymanov kimi qayı trast komandirlərinin hesabına onlar da cəmaata zülüm verir. Siz xalq üçün neynəmişsiniz? Bu şov biznesin şortuları durub Azərbaycan üçün mahnılar oxuyursunuz, klip çəkdirirsiniz, vayenli paltarlar gündüz çıxdınız. Hamısı reklam xatirinə, hamısı öz mənafiyyiz xatirinə. Heç biriviz, heç biriviz. İndiyənə kimi öz hesabınıza bir yetim yesirə əl tutmamısınız. Bugün sabah bir ikisinin haqqında danışacağım. Bəziləri var, biraz bir iki yardım elədi, təriflədi, bir yerləri əldən getdi. Yenə başlayırlar patponu. Şərəfsiz deyilməyə, ağıllı olun. Nə qədər ki, biz varıq, sizin maskozu cırmağı özümüzə borc bilir və xalqəsi tanıtdırmalıyıq. Ramiz Zeynalov, Pakliçki milyoner. Bunu sən Mercedes dövürsən. Sənin işdən gedməyə vaxtın gəldi, çatdı necə nüşravan kimi. Qoy, təmiz baş bilən biri gəlib orada otursun və bu Şahmar Süleymanov kimi dədəsi özü şərəfsizlərin qulağını bursun ki, trasta sürücülərə qanıtdurmasınlar. Sağ olun, əzizləyicilər.